Hoş gördü sizi, əziz dostlar. Səhnə onun səcdə etdiyi müqəddəs məbəddir. ...74 yaşlı xalq artisti ömrünün 44 ilini vurğunu olduğu teatrda keçirdi. Güldü, ağladı, sevindi, təəccübləndi. Özü ilə bərabər minlərlə sevənlə də eyni hissləri yaşatdı. Tamaşaçı onu sevdi. Yaratdığı obrazın təbiiliyinə inandı. Ata! Sizin atalıq namusunuz necə qıydı? Oğlunuzun məhəbbətinə ləkə vurdu. Habəsdir! Zəngin yaradıcılıq yoluna boylananda çəkdiyi əziyyətin hədər getmədiyini görən səhnəmizin yaraşıqlı aktyoru bu yaxında böyük qürur hissi yaşadı. Dadaşovların ailəsində çox sevincli bir gün yaşayırıq. Mən uzun müddətli bir yatağa düşdü və mən ümumi təqdimatda dekabr ayında iştirak edə bilmədim. Prezidentimizin fərmanı ilə şöhrət ordeni öz qoluyla və bu təbriklər. Bax bu orden düzdür, mən indi bura hələlik onu xəstə yapışdıra bilmirəm. İnşallah ayaq üstə olanda, gəzəndə mütləq bunu gəzirəcək. 96-cı ildə mənim anama ulu öndərimiz Cəbəb Heydər Əli belə bir ordin təqdir eləmişdi. Şöhrət ordini. Anamın döşündə də var o. Onda mən belə tutdum əlimdə, amma anamın ordini idi. Elə belə tutdum əlində. Baxdım belə, mama öptüm, qucaqladım. Bir söz dedi, sənə də qismət olsun. O bir nəhayət mən bunu əlimdə tutub, hiss edirəm ki, ömür boşa getmir. Rəhmətli Tofiq Kazımov bizim teatrın baş rejissoru zamanında. Niyə məni teatrı dəvət elədi? Çünki ona mənim xarici görünüşüm lazımdı. Mən heç vaxt lovğalanmamışam və özümü dik baş aparmamışam ki, mən. Sadəcə olaraq çox heyfsənim ki, mənim o xarici görünüşümlə kinoda az istifadə edirlər. Süleyman Bey, gizlənməyin. İgitdən heç vaxt gizlənməyin. Çox sağ olun, Rıfay müəllim. Nə deyim, uşaqlıqdan vurğunu olduğum, bugünə də ki, o sizə olan vurğunluğum bitməyəcək. Dünyanı qarış-qarış gəzsəkdi, dünyada olan bütün Hollywood ulduzlarını görüb heyranlıqla izləsəkdi, mənim üçün ən böyük heyranlığım sizə olub, Rafael Dadaşova olub və belə də olacaq. Çünki bayaq orada bir məsələyə toxundu. Mən də bir uşaq kimi, bunu bilmirəm, deyim, deməyim efirdə, amma
mən də sizə görə Məlik Dadaşov bildim ki, Məlik Dadaşov təbii ki, biz Azərbaycanın çox gözəl aktyorlarına, dəyərli aktyorlarına, amma sonra bildim ki, bəs Məlik Dadaşov, siz də Gülyaz xanım da elə söylədi, Allah sizə can sağlığı versin.